Salam dəyərli izləcilər, xoş gördük hər birinizi. Bugünkü videomuzun mövzusu köməkçi nitqlərlə olan qoşmadır. Birinci cümlələrdən birində qoşma işlənməmişdir. Şirin bir xatirədə qalacaqdır dünyada sevərək yaşayanlar, sevilərək ölənlər. Burada bənzətmə qoşması olan tək işlənmişdir xatirədəki. Yağışdan sonra güclü külək başladı. Sonra burada zaman qoşmasıdır. Ə, səndən başqa dostum yoxdur ə, fərqləndirmə müqayisə qoşması işlənmişdir. Kəmil çantasının ağzını ipləb bağlayırdı ip ilə birgəlik qoşmasıdır. Axırı üzr istəyirəm arxa tullandı sonra afərində. Burada sonra müstəqil ə, cümlə özvidir. Müstəqil nitq cəsidir, yəni zaman zərfidir çünki ə, özündən əvvəl ə, çıxışlıq halda olan söz gəlməyib. Cavabımız olur E variantı cümlələrdən birində qoşma işlənmişdir. O suallara ürəklə cavab verirdi. Necə cavab verirdi? Ürəklə. Burada lə qoşma deyil. Necə sualın cavab verirsə, zərf düzəldən leksik şəkilçidir. Ac göz qazandıqca yenə uduzdu, çünki opozisi tamaqla ləyaqət arasındakı nazik xətləri. Burada tamaqla ləyaqət, tamaq və ləyaqət olduğu üçün yəni v ilə əvəz olunduğuna görə bağlayıcıdır. Yaşa cəsarətlə, yaşa cürətlə, necə yaşa? Cəsarətlə, cürətlə. E, zərf. Düzaldan leksiq şəkildə nöqtələr, vergüllər nə qədər desəm, saxta nidalarla dolub kitablar, nidalar ilə dolub. Burada v ilə əvəz eləmək olmur. Deməli birgəlik qoşmasıdır. Xüsusən tamamilə e, yaxşılaşdı tamamilə sözdə zərfdir. Cavab oldu D variantı. Cümlələrdən birində qoşma işlənmişdir. Hər axşam sahildə tək gəzirdi. Tək sözü ayrı yazılırsa və necə nice soruna cavab verirsə qoşma olmayacaq. Cəmillə Kərim mənim dostlarımdır. Cəmil və Kərim bağlayıcıdır. Tək ondan ehtiyat edirəm burada tək sözü məhdudlaşdırıcı ədadtır. Yalnız ondan ehtiyat edirəm sinonimlə də əvəzləyə bilərik başqa işlərə vaxt sərf etməyin. Necə işlərə, başqa işlərə. Ümmetlə başqa sözü çıxışlıq xaldan sonra gəldikdə e, müqayisə mənası yaradan e, qoşma hesab eləmək olar. Qoşma hesab olunur daha doğrusu. Hər gün gəlib mənimlə görüşərdi mənim ilə. Burada birgəlik qoşması işlənib cavab olur E variantı. Növbəti sual Ə doğru sözü qoşma kimi işləndiyi cümləni müəyyən edin. Doğru sözü qoşma olması üçün birincisi özündən əvvəl yönlük halda olan söz gəlməlidir. İkincisi də ki necə necür sualına cavab verməməlidir. Doğru danışdı. Necə danışdı? Burada olduğu zərf. Uşaq anasına doğru can atırdı. Burada doğru sözün necə sualı vermək olmaz, həmçinin özündən əvvəlinə gəlib yönlük halda olan söz gəlib. Deməli istiqamət qoşmasıdır. Doğru söz, necə söz? Doğru büdrəyər, kim büdrəyər? Doğru burda kim sal verir? Çünki isimləşibdi. Əslində doğru insan büdrəyər. Doğru adam bü büdrəyər formasındadır. Necə orada nə ne, artıq necə sual olacaq? Cavab, e, cavab necə sual vermək olar? Üzr istəyirəm. E, doğru əzəval yoxdur burada da. da. E, Yönlü hal şəkilçisi qoşulub doğruya və isimləşib. 13-cü sualı Kimi qoşması tək qoşmasının sinonimi olduqda ismin hansı hallarında olan sözlərlə sözlə işlədilir? Kimi qoşması belə ki məsafədən bənzətmədə tək sözünün sinonimidirsə, deməli bənzətmə kimi soruşur. Mən onun kimi gözəl olmaq istəyirəm. Onun yəyəlik halı artırıldı. Onun gözləri 14 gecəlik ay kimi parlayırdı ayı kimi aclıq halda olan söz artdı. Deməli adlıq və yiyəlik ala qoşuldu. Cavab olur A variantı. Hansında cümlə ilə qoşma hansı cümlədə üzr istəyirəm ilə qoşma kimi işlənib? Dünya ilə Cahan, dünya və Cahan. Burada bağlayıcıdır. Şəkil fırça ilə çəkilib. Bəli. Cavabımız olur B variantı. O məni həyəcanla dinlədi. Necə dinlədi? Əli ilə Vəli. Əli və Vəli vənin əvəz elədiyi bağlayıcıdır. Dostum imtahanlara səylə hazırlaşır, necə hazırlaşır? Burada zərfdir. Cavabımız oldu B variant. Hansı qoşumlar sözlərə bitişik yazılır? Şəkilçi formasında olan qoşumlar sözə bitişik yazılır. Yəni 3, 4 və 5-ci e, bətdə olanlar e, sözə bitişik yazılır. Deməli cavabımız olur B variantı. Növbəti sual ə e, qoşmalardan biri ədad kimi də işlənə bilər. Cəmiz burada olur, b variantı cacə güvətləndirmə e, ədədi kimi e, bir də qoşma kimi işlənə bilər. E, bəri ötürü sağ tərəf qoşmaları ismin hansı hallarında işlənən sözlərə qoşulur? E, sən gedəndən bəri çıxışlıqal, səndən ötürü çıxışlıqal evə sarı evə tərəf. Deməli çıxışlıq və yönlük ol. Bu cür ö, sualları cavablandırarkən onu həqiqmə söz artırmaq lazımdır ki, cavab bəlli olsun. Deməli oldu e, çıxışlıq və yönlükcə variant. E, eyni sual tipidir. Burada qarşı-doğru, əvvəl, qabaq sözdə o mənə qarşı düz hərəkət etmədi, mənə qarşı yönlük ol. O evə doğru getdi, yönlük ol. Səndən əvvəl mən gəlmişəm. E, səndən qabaq bu işi görən yox idi. Deməli, yönlük və çıxışlı hal cavabımız olur. E variantı. Qoşmalardan biri e, yazılışına görə digərlərindən fərqlənir. E, deməli, 4 variantda da şəkildçi e, formasından qoşmalar verilib. Tək, cancən, dək, cacə E variantı isə ötürü ayrı yazılan e, qoşmadır. Çağ olur E variant. İsmin ən azı iki halını qoşula bilən qoşmaları müəyyən edən kimi evə kimi, sənin kimi, dostum kimi. E, üç hala qoşulur. Sənin üçün, dostum üçün. E, Addlıq və yiyəlik hal səndən sonra çıxışlıq hala qoşulur. Evə qədər, sənin qədər, e, dostum qədər üç hala qoşuldu sənin ilə dostum ilə hiyalıç və adlıq hal. Deməli, burada bir də sənə görə. Burada yalnız yönlük hal qoşulur. Burada 4 variant. Yəni 4 qoşma ismin iki halına qoşula bilər. 1, 2, 4 və 5. Hansı cümlələrdə qoşma işlənmişdir? Mən dərslərimi Ariflə öyrəndim. Ariflə. Bəli, burada qoşmadır. Ariflə Həsən çoxdan dostluq edirdilər. Arif, Arif və Həsən bağlayıcıdır. Onun e, dünyaca dərdi var. Yəni dünya qədər dərdi var. Burada qoşmadır. O yavaşca danışırdı. Necə danışırdı? Yavaşca. Bunda e, qoşma deyil. Cəmiz olur 1 3. Hansı cümlələrdə qoşma işlənmişdir? Biz hər tərəfi yoxladıq. Burada qoşma yoxdur ə ana bircə oğlunu görsəydi sakitləşərdi. Burada da yoxdur. Ədad da burada. Axşam kəndə tərəf atlan toplar əhalini vahimə saldı. Kəndə tərəf istiqamət. Uşaqsa da ağlı yoxdur. Uşaq qədər burada bənzətmə qoşması işlənmişdir. Cavab olur 3, 4. Növbəti sual. Fərqləndirilmiş hissə hansı nümunədə qoşmalıdır? qaşıqla bal yedim qaşıq ilə bal yedim qoşmadı bir dəniz kənarına uşaqlarla getdim qoşmadı maşın sürətlə yanımdan uzaqlaşdı necə sürətlə zərfdə qarla yağış yağanda qayğılı çoban qar və yağış yağanda burada və nənəvəz olunur maşınlar təzə salınan asfalt yolla şüşdürdü yol ilə şüşdürdü deməli 1 2 və 5 klassləri tamamlayan fikirləri müəyyən edən qoşmalar ismin bəzi hallarında olan sözlərə qoşulur. Qoşulduğu sözlərin leksik mənasını dəyişmir, bəli dəyişmir. Qoşulduğu sözlərdə heç bir mənaçalar yaratmır. Bu səhvdir. Mənaçalar zaman, bənzətmə, müqayisə və sair mənaçalarlar yaradır. Ə bəzi nömünələri əsas bəziləri isə köməkçi nitqselərlə omonimlik omnim, təşkil edə, edə bilər. Bəli. Məsələn, sarı qoşması həm feldir, həm sifətdir, həm qoşmadır. Məsələn, cacı həm qoşmadır, həm də ədattır. E, 1, 3. E, həm ayrılıqda, həm də qoşulduğu sözlə birlikdə cümlə özü olur. E, ayrılıqda cümlə özü ola bilmir, ancaq qoşulduğu sözlə cümlə özü ola bilər. Cəmiz olur 1 və 3. Hər növətə sual, qoşmaları qoşulduğu hallara və yaratdığı mənalara görə qruplaşdırın. Sarı doğru yönlü xala qoşulur və istiqamət qoşması olur. 1A. Qədər, can-can. E yönlü xala qoşulur və məsafə bildirir. 2C. E, sonra qabaq, çıxışlıq xala qoşulur və zaman anlayışı yaradır. 3E. Deməli 1A 2C 3E. Eee, 57 də eyni sual tipi olmalıdır. Uyğunluğu müəyyənləşdiririk. Yox, üzr istəyirəm, 6-cı deyil. Həm qoşmanın, həm də qoşulduğu sözün fərqli tələffüz edildiyi ifadə. Deməli, sözləri oxuyaq atomla. Burda atom olduğu kimi də nan tələffüz olur. Gənciyə qədər yarpaqla səndən əvvəl bakayacan. Deməli yarpaqla 1 olur A. Çünki yarpaq sözün özü də fərqli tələffüz olunur. Qoşma da fərqli tələffüz olunur yarpaqla. 2 yalnız qoşmanın ıı, fərqli tələffüz edildiyi ifadə. 2 olur A variantı. Atamla. Çünki atam sözü olduğu kimi tələffüz olunur. La qoşma sə fərqləndi tələffüzü. Yalnız qoşmanın qoşulduğu sözün fərqli tələffüz edildiyi ifadə. Bu olur Gənciyə qədər-qədər olduğu kimi də, amma Gənciyə sözü qoşulduğu söz fərqli tələffüz olunur. Bir də səndən əvvəl, səndən sözü üçdə B və D e, variantı olur. Burda videomun son sətr. Dəyərli izləyicilər, e, silsilə şəkildə köməkçi nitqçülərlə bağlı videolarımız davam edəcək. İzləməyə davam eləyin və hansı mövzuda testlərin izahını istəyirsinizsə, şərh bölməsində qeyd edə bilərsiniz. Sağ olun.